23 oktyabr 1993. Qırmızı xaçın ərzaq paylama məntəqəsi. Silahsız mülki əhaliyə atəş açırlar. Saat 9 istiqamətində. Görürəm, Met, amma biz müdaxilə eləyə bilmərik. Bütün ərazilər Muhammed Fərrah Aidid'in şəxsi mülkiyyətidir. Hamınız evlərinizə qayıdın. Mərkəz, mən Super 64-əm. Əza paylama məntəqəsində milis mülki vətəndaşlara atəş açır. Cavabı atəşi açmaq üçün icazə istəyirəm. Super 64, sizi atəşə tutublar. Xeyr, ateşə tutmurlar, mərkəz. BMT yürüş siyasına müdaxilə etmək hüququ yoxdur. Bazaya qayıdın. Qəbul. Sizi anladım. 6-4 qayıdır.